Bakıda Xəzər rayonu Binə qəsəbəsində sərnişin avtobusuyla qatar toqquşub. Səhiyyə Nazirliyi mətbuat xidmətindən Unikal Orqa verilən məlumata görə hadisə yerinə 10 təcili tibbi yardım briqadası cəlb edilib. Qəza nəticəsində 9 yaralı şəhər klinik xəstəxanasına aparılır. Onlardan biri xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Verilən məlumata görə yaralılardan 7-si qadın, 10-u kişi, 3-ü uşaqdır. Yeah.